Salam, bu dəfə güzgüdən danışacağıq. Görək haqqında söz astığımız bu güzgü, baxdığımızda bizə nəyi, nələri, kimləri göstərəcək? Dinləyək. Güzgüyə bax. Elə bilirsən asandır, 5-10 saniyəlik yox, rahat otur, dəqiqələrlə bax. Güzgüdə əks olunana bax, poz verib, gülümsəyib, xoşuna gələcək sifətlər alma. Necə varsan, eləcə də bax. Soyun güzgünün qabağında, lüm-lüt soyun, təslim ol, güzgüyə təslim ol. Güzgünün verəcəyi hökmü gözlə, sonra da mütizcəsinə dinlə bu hökmü. Necə ki Tarkovski dinlədi, necə ki Tarkovski çəkinmədi güzgünün qabağında soyunmaqdan. Hər şey ondan başladı ki, yaşlanmış anasının ölməyindən qorxmağa başladı. Qorxu hər şeyi yadına saldı. Birdən hiss etdi ki, həftələrlə, aylarla hal əhvalını tutmadığı anası həyatını o və bacısı Marina üçün qurban verib. Hiss etdi ki, anasının sevdiyi birinci arvadı Irma ilə boşanandan sonra Allahın mı, iblisin mi göndərdiyi ikinci həyat yoldaşları isə ilə heç uyuşmadılar. Nə anası, nə bacısı, nə də şair atası. İkinci həyat yoldaşları İsa'nın qurduğu adada təkcə dostlarından yox, anasından da uzaqlaşdı. Uşaqlığı, ailəsi, böyüdüyü ev üçün, ada böyük torpaq üçün necə həsrət çəkirsə, Andrey elə həsrət çəkdi. Anasını itirmək qorxusu. Adada həbsdə olan adamın uşaqlıq adından böyük torpaq həsrətindən doğdu bu film. Təsadüfü deyil ki, ilk adı Etiraf idi. İlk versiyada ana filmin əsas obrazı idi. İlk versiyada Tarkovskinin anası Mariya İvanovna filmin qəhrəmanı idi. Film anası ilə müsahibə əsasında qurulmalı idi. Həkim psixiatrla. Müsahibə gizli çəkilməli idi. Amma Tarkovskinin kino rejissor kimi formalaşmasında mühüm rol oynamış sənət yoldaşı kino operatoru Vadim Yusov onun öz anasını təcrübə dovşanı kimi istifadə etməsini qəbul etmədi və filmdən imtina etdi. Diplom işini, İvanın uşaqlığı, Andrey Rublyov kimi dünya kino tarixində iz buraxmış şedevrləri bir yerə çəkdiyi operatorun bu addımını Tarkovski xəyanət kimi qiymətləndirdi. Dahi filmə gedən bu yolda bu ilk çətinlik oldu. Amma sonuncu olmadı. Əvvəl-əvvəl müsahibələrdən, tarixi xronikadan və real hadisələrin bərpası olan bədii səhnələrdən ibarət olacağı düşünülmüş film son versiyaya qədər çox yol gəldi. Asan gəlməsin sizə güzgü qarşısına dayanmaq. Fərdin taleyini göstərməklə nəslin, millətin, dövlətin taleyini güzgü tutmaq Tarkovskinin sevimli fəndidir. İvan uşaqlığında, Andrey Rublyovda da bu var. Güzgüdə də bu fənd öz şedevr həllini tapıb. Filmin baş qəhrəmanı müəllifin özüdür. Hətta filmə daxil olmayan final səhnəsində Tarkovski qəhrəmanını özü ifa edib. Son montaj versiyasında bu kadrlardan imtina edib. Beləcə filmdə tamaşaçı baş qəhrəmanın Innokenti Smaknovski tərəfindən ifa edilən səsini eşidir. Tarkovski 60-cılardan idi. Müharibə uşağı idi. Stalinə nifrət edib Lenin haqqında illüziyalardan qurtulmayanlardan, ateizm diktaturasında Allah axtarıcılığa qapılıb pravoslavlığın estetik dəyərlərini ekspultasiya edənlərdən idi. Amma Tarkovski ənənəvi 60-cılar stixiyasında qalmadı. İvanın uşaqlığından sonra öz yolu ilə getdi. Güzgü ilə öz nəslinin, 60-cıların taleh salnaməsini yaradıb, müasirlərin aktual, amma əbədilikdən xali problemlərinə əlvida dedi. Sufi terminologiyası desək, güzgüdə müəllif şəriət təriqətdən qurtulub, həqiqət, mərifətə qədəm qoydu. Çəkilişlər zamanı senari çox dəyişdi. Ana ilə müsahibədən imtina edildi. Əlavə episodlar çəkildi. Filmin ilk montaj olunmamış materialları studiya rəhbərliyini diqqətə gətirir. Amma xoş günlərin ömrü uzun olmur. Montaj mərhələsi rejissoru dalana dirəyir. Film bir bütöv orqanizm olaraq montaj olunmurdu. Ayrılıqda episodlar şedevr səviyyəsində idi. Film isə yox idi. Bütün bunları Andrey filmin hazırlıq mərhələsində artıb hiss edirdi. 1973-ün 23 martında gündəliyində yazırdı. Son zamanlar mənimlə nə isə baş verir. Mən hiss edirəm ki, həyatımın ən böyük əsərini yaratmağa hazıram. Əminliyimin əsas səbəbi istifadə edəcəyim materialın sadəliyi və sonsuz dərinliyində, adiliyi və ana məqsəddən yayındırmayacaq qədər bayağılığındadır. Hiss etdiyim, bildiyim, dərk etdiyim qədəriylə mən bu materialı əsər üçün ideal sayıram. Bizdə problem var, alınacaqmı? Qurulacaq konstruksiyaya can verməyi bacaracaqammı? Aylarla uzanan montaj günlərinin birində hipnoz vasitəsilə pəltəkliyi müalicə edən həkim haqqında məlumat verilir. Senari müəllifi Mişari Matarkovski bunu ilahi bir şans kimi qiymətləndirib epizodu çəkirlər və montajlar Feyginova bu epizodu filmin əvvəlinə montaj etməyi təklif edirlər. Epizodda hipnoz altında olan pəltək kənc nit qüsurundan azad olur və deyir, mən danışa bilirəm və film doğulur. Onlarla montaj versiyalarından sonra film dünyaya gəlir. Sonralar Kançalovski yazırdı, necə montaj olunmasının dəxli yoxdur. Çünki kərpiclər, yəni filmin epizodları qızıldandır. Müharibə iştirakçıları bir qayda olaraq döyüşün ilk şoku zamanı baş verən psixoloji halı tez-tez təsvir edirlər. Real ölüm təhlükəsi ilə ilk rastlaşan zaman
bütün həyatın bir kino lenti kimi gözünün qarşısından keçir. Özdə vacib hadisələr yox, üstəlik də çox xırda detallarla. Uşaq vaxtı yediyin sıyıq boşqabın üstündəki naxışlar, orta məktəbdə adi dərs günlərindən biri və məktəb çantanın aşlanmış dərisi, dadığı müxtəlif tamların dadı və s. Tarkovski güzgüdə bu psixoloji fenomeni real kino obrazlarıyla canlandırıb. Final öncəsi səhnədə kadr arxasında qalan baş qəhrəman müəllifi müayinə edən həkimin mətnində gözlənilməz ağır diaqnoza eyham edilir. Döyüşdə olan əskərin ilk ölüm təhlükəsi səbəbindən rastlaşdığı psixoloji halı, filmin baş qəhrəmanı ağır xəstəlik, filmin müəllifi Andrei Tarkovski isə anasını itirmək və ona olan borcunu ödəyə bilməmək qorxusu səbəbindən yaşayır. Filmin nümayişindən sonra film nə haqda idi sualına cavab verməyə çətinlik çəkəcəksiniz. Filmin düz xətt üzrə inkişaf edən süjeti yoxdur axı. Mozaik prinsiplə toplanmış xatirələr. Qəhrəmanın uşaq vaxtı yay aylarında kətdə yaşayarkən çiskin yağış altında daxmanın yandığına şahidlik etməsi, əlindən süd qrafinin dağılması, çayda üzərkən o biri sahildə anasının paltar yuması, anasının qonşu kəndə gedib uzaq tanışlarına yeganə zinət əşyası olan sırğalarını satmağa cəhd etməsi, atasının cəbhədən məzuniyyətə gəlməsi, hərbi hazırlıq dərsində kontuziyalı müəllimin səhvən işlək bildiyi qumbaranı bədəni ilə örtməsi, başqa tərəfdən isə əlahəzrət tarix, İspaniyada diktaturadan qaçıb mühacirət edən ailələrin faciəsi, Sovet əskərlərinin Sivas çayından keçidi, Sovet Çin sərhədində gərginliklər, atom bombası partlayışı, bir-biri ilə səbəb-nəticə bağlılığı olmayan kadr və episodların, ağ-qara və rəngli çəkilmiş planların, bədii və xronikal kadrların sintez nəzərindən güzgüdə Tarkovski sırf kinematografik cəhətdən fövqəladə nəticə əldə edib. Sanki sınmış güzgü hissələrində əks olunmuş həqiqət gerçəklik təsvirlərini cilalayıb onların arasındakı sirli bağlılığı tapıb. Filmin nümayişlərindən biri Moskvanın elit elmi mərkəzlərindən birində olur. Müzakirələr gecə 1-ə qədər çəkir. Artıq xadimə müzakirələrin bitməsini gözləmədən öz işinə başlayır. Cürbəcür müəllifin ağlına belə gəlməyən traktovkaların isə sonu görünmür. Axırda xadimə dözmür və deyir: "Nə çələnləyirsiz? Qəhrəman günah eləyi, vicdanı ona əzab verir də." Tarkovski həmin baxışın diskussiyasında onlarla traktovkada məhz xadimənin versiyasını bəyəndiyini yazırdı. Vicdan əzabı. Əzabın səni saldığı hal və bu şok halın sənin yaddaşında oyatdığı assosiasiyalardan, yuxulardan ibarətdir güzgü. Güzgüyə bax, üzünü çevirməyə tələsmə. Elə bilmə ki, asandır. Elə bilmə ki, asandır.